bağlı hazırlaşmağımızdan, məşqlərimizdən söhbət etmək istərdim. Bu konsert proqramının hazırlanmasında Asif Kərimovun böyük zəhməti olub. Biz düz bir aya yaxın gərgin məşqlər etmişik. Fonu sən saxlayırsan, boşluğa qalmasın. Onun fonun üstündə sən şotu verirsən. Bir də ayaq elə zəhmət olmasa. Dəmdən keçirsən oca fona. Düşünürəm ki, konsertin musiqi seçimlərinin maraqlı olması və keyfiyyətli alınmasında Asif müəllimin böyük rolu var. Ümumiyyətlə, bu konsertdə bütün musiqiçilərə, konsertdə çalışan bütün heyətə öz təşəkkürümü bildirirəm.